الركن الثاني من أركان الإيمان، الإيمان بالملائكة. إيمان ركنلرنا ikincisi meleklərə imandır. Nu'min bi annahum alam ghaybi ghabu anna la narahum. Birinci iman gətirir ki, onlar qeybi bir aləmdə biz onları görə bilmirik. Xalaqhum Allah subhanahu wa ta'ala min nur. Allah azze ve celle onları nurdan yaratmıştır. Yuti'un Allah ve la ya'suna. Allah azze ve celle itaat edirlər ve ona asi olmurlar. Lahum arwah. Onların ruhları vardır. Ve ajsad. Ve cisimləri vardır. Ve uqul ve qulub. Onların ağılları ve qəlbləri vardır. Nu'min bi jami'il malaika alayhimus-salam. Ve mələklərin hamısına biz iman gətiririk. Ve nu'min bi ma'lamin Allah subhanahu wa ta'ala min asma'ihim. Ve Allah azze ve celle bizlərə hansıların adını öyrədib, xəbər verib, onlara da iman gətiririk. مثل جبريل وميكائيل وإسرافيل. إذا كي جبرائيل ميشائيل وإسرافيل عليهم السلام كمي. نعم ونؤمن بما علمنا الله سبحانه وتعالى من أعمال مثل جبريل عليه السلام مؤكل بالوحي. Eyni zamanda Allah Azze ve Celle bizlere onların hansıların əməllərini xəbər verib, ona da iman gətirir. Necə ki, Cəbrail Aleyhisselamın vəhiy getirməklə mükəlləf olduğunu xəbər verir və biz buna iman gətiririk. Nəam, ve nu'min bi kul mə əxbar Allah Subhanahu Teala anhum. Və Allah Azze ve Celle bizlere onlar haqda xəbər verdi, hər bir şeyə iman gətiririk. Kəmə أخبر أن من صفاتهم أنهم لا يعصون الله ما أمرهم ويفعلون ما يأمرون والله أعلم. İnsan onların sifətlərinə də iman gətirir ki, Allah Teala onların sifətlərinə bizə xəbər verir ki, onlar Allah Azze ve Celle'ye heç vaxt asi olmurlar və Allah Azze ve Celle'nin onlara əmr etdiyi şeyləri yerinə yetirirlər, düzünü Allah.